Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə bizim zonanın, yəni mənim anamın hər zaman evdə bişirdiyi badımcan istiot pomidor dolmasının hazırlama qaydasını paylaşmaq istəyirəm. İndi keçək hazırlama qaydasını. Ərzaqların miqdarlarını videonun alt bölümündə qeyd edəcəm. Öncəliklə badımcanı tərtəmiz yuyuram. Qeyd edim ki, badımcanlar xırda, orta boy, yəni balaca badımcanlar olmalıdır ki, onların acılığı da o qədər olmur. Və badımcanın baş saplaq hissəsini, yaşıl hissəsini çıxardıram. Badımcanın üzərində bir qat nazik qabığını soyub, həmin hissə, ağ olan hissədən də bıçaqla kəsirəm və kəsdiyim yerinə də duz əlavə edib yarım saatlıq bir kənarda saxlayıram ki, acılığını tam şəkildə çıxartsın və eyni qaydada da bütün badımcanları bu cür sonra biberləri hazırlayıram. Bunun üçün biberləri tərtəmiz yuyuram və biberlər də eyni ilə orta boy biberlər olmalıdır. Yaşıl saplaq hissəsini kəsib çıxardıram. Yəni, biberi kəsməyə ehtiyac yoxdur. Elə bu cür etsəniz, içini çıxarda biləcəksiniz və içərisini yavaş biberi zədələmədən təmizləyirəm. Və eyni qaydada da bütün biberləri bu şəkildə təmizləyirəm. Təmizlədiyim biberlərin içərisini duzluyub, bir 5-10 dəqiqə bu şəkildə saxlayıram ki, biberlər bişdiyi zaman yumuşaq olsun. Çünki mən biberləri qaynatmıram bişirdiyim zaman. Sonra pomidorun içərisini təmizləmək üçün bərk pomidordan istifadə etmək lazımdır. İlk öncə onu deyim və pomidorun arxa hissəsini kəsmək lazımdır. Niyə görə? Çünki bu hissə biraz gec bişdiyi üçün arxa hissəni qazana qoyduğunuz zaman əzilir və yumuşaq olduğu üçün tez əzilir. Amma bu hissəni kəsdikdə, papaq hissəni qazana qoyduqda ora bişdiyi zaman əzilmir. Ona görə də mən məhz arxa hissəni kəsirəm ki, pomidor bişdiyi zaman əzilməsin və içərisini çay qaşığının köməkliyi ilə tumlarını və suyunu təmizləyib pomidoru zədələmədən və qoyuram bir kənara. Eyni qayda ilə də bütün pomidorları bu cür təmizləyirəm. Yarım saat keçdi və mən badımcanları görürsüz artıq acı suyunu demək olar ki, çıxıbdır və bacardığınız qədər sıxmaq lazımdır ki, bütün acılığı çıxsın. İndi niyə az çıxdı? Çünki indi çıxan badımcanlar o qədər də acılığı yoxdur. Və acılığını çıxartdığım badımcanları suyun altında tərtəmiz yuyuram və tavaya duru yağ əlavə edirəm və yağın tam qızmağını gözləyirəm. Yağ qızdıqdan sonra badımcanları tavaya yerləşdirirəm və dörd tərəfini də qızardıram. Hər tərəfi badımcanın yumşalmalıdır ki, bişdiyi zaman bərk qalmasın. Badımcanın hər tərəfi yumşaldıqdan sonra tavadan götürürəm və qoyuram soyumağa. İndi dolmanın ətini hazırlayacağım. Bunun üçün tavaya duru yağ əlavə edirəm. Sonra çəkilmiş dana ətini tavaya əlavə edirəm. Qeyd edim ki, ətə soğan vurmuram. Soğanı ət rəngini dəyişdikdən sonra əlavə edəcəm. Ət rəngini dəyişənə qədər biraz qovururam dağ yağın içində. Ondan sonra çəkilmiş soğanı ətin içərisinə əlavə edirəm. Bunu niyə görə belə edirəm? Yəni, öncədən qatışdırıb əlavə etmirəm. Belə olduğu halda ətin rəngi daha gözəl olur qovrulduqdan sonra. Gördüyünüz kimi ət artıq rəngini dəyişibdir və mən çəkilmiş soğanı da ətə əlavə etdim. Demək, yarım kilo ətdirsə 250 qram soğan olmalıdır. Soğanı əlavə etdikdən sonra pomidorun içərisindən çıxan sulu qatışımı da həmin ətə əlavə edirəm və
qovururam. Ətin suyu artıq çəkildikdən sonra duzunu, istiotunu və sarı kökünü əlavə edib yağa düşənə qədər qovururam. Ət tam qovrulduqdan sonra, yağa düşdükdən sonra və bir-bir bütün tərəvəzlərin içərisini qovrulmuş ətlə dolduruyorum. Bütün tərəvəzlərin içərisini qovrulmuş ətlə doldurduqdan sonra hazır edəcəyim qazana bir az duru yağ əlavə edirəm və qazanın içərisinə alt hissəsinə, yəni yuyulmuş və hər iki tərəfi kəsilmiş lobyaları yığıram və üzərinə biberi, pomidoru və badımcanı yerləşdirirəm. Və ən sonda qazana yarım stəkan su əlavə edirəm və qoyuram vamxotda bişməyə. Badımcanın hər tərəfi yumuşalana qədər pişirmək lazımdır. Əgər badımcanlar yup-yumuşaq olubsa, deməli yemək artıq tam hazırdır. Və 40 dəqiqədən sonra artıq yemək hazır olmuş olur. Yoxlayıram, badımcanın baş hissəsini yoxlayıram. Əgər o yumuşalıbsa, deməli bütün tərəvəzlər bişibdir. Baxın, badımcanın baş hissəsi bu hissəni deyirəm. Yoxlayıram, əgər ora yumuşalıbsa, deməli bütün tərəvəzlər artıq bişibdir. Görürsünüz, pomidorlar da çox güzəl şəkildə, yəni qalıblar. Artıq yeməyi süfrəyə təqdim etdim. Çox gözəl şəkildə hazır olubdur. İnanın, ətri çox gözəldir. Əgər lobya ilə pişirməmisinizsə, bir dəfə də olsa hazırlayın və dadını, ləzzətini özünüzdə görün. İndi mən badımcanın necə pişdiyini göstərəcəm. Badımcan əgər yup-yumuşaqsa, deməli bütün tərəvəzlər də, biber də, pomidor da yumuşaqdır. Qədər göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanda qalmasın inşallah. Əgər kanalımı bəyənirsinizsə, abunə olub like etməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Sizin necə pişirdiyinizi bilmək mənə çox şad olardı. Sağ olun, salamatla qalın.